Bir ildir ki ayrılmışıq da, aramızda söz-söhbət var. Boşanmaq üzrəyəm. Bir dənə də qızım var 1 yaşında. Kimi sevirsən? Necə? Bəs kimi sevirsən? Öz sinif yoldaşımı demişim. Ərvi sevirsən, yəni düz başa düşürsən, başqasını sevirsən. Yox, öz yoldaşımı sevirəm, sadəcə olaraq boşanmaq üzrəyəm. O elə anormal özünü çıxış elədin ki, elə bir ərvə xəyanət edirsən. Daş sənin qız başı var, hə? Ayən ki, bilmirəm, bəs beynimdə hələ sual var ki, boşanmaq üzrəyəm. Ayrılmağa səbəb nədir? Elə bil ki, çox söyüşsəyəndir, bizə baxmır, nə mənə, nə qızına. İşləmir. İşləmir. Xeyr. Söyüş söyləmək evi, o yenə onu keçmək olar. Başqa? Ailəsinə soyuqqanlıqda ancaq gəzməyə xoşlayır. Avara kimi. Əli gəldi, ad verdi. Alo. Salam, buyurun. Əyləm xanım, bir şey demək istəyirəm. Hı. Deməli, mən hazırlıqam məsələn, kiməsə tanış olur, o məni bəyənmir, yəni dost olaraq. Mən də kiməsə tanış olan, mənim hazırlıqamı bəyənmir. Bu nədən ola bilər? Nətər yana başa düşmürəm, sən padırqı bəyənmək lazımdır. Yox, mən deyir ki, onunla araldım. Uşaqlı dostumda, yəni mən də onun uşaqlı dostuyam. Yəni belə deyirlər, o nədən ola bilər? Yəni oğlanlar niyə belə bir şey desinlər? Oğlandan da başlı gedib. Hə, uzaq durdu, nə olacaq qaqa? Hə, bir də Talih səni sevirəm, sevgilimdə hər çox sağ ol. Nə? Yaxşı, az qırğın olsun, qoy oğlan sənə zəng eləsin, sevgilisini çıxış eləsin. Bu nədir avtobusun pəncə? Allah sizin yayınızda, yəni sizin də. Talih adı, Talih alasın bunu, bu adını çıxardıq səndən nə də? Nə bürcüdür Talih? Əqrəb, Sən nə bürcüsən? dolsa. Hə? Dolsa. Ay Talih. Alasın bu qızı, bu sənin efirdə çıxış elə. Peki sabah bu dədəsi kayıtlarda bunun səsini eşitdin, nə varacaq? Ya evdəkilər bilir. Tükür on haqqı. Bəli. Üç oğlu da tutubsa əgər, Bəli. qoymursa padırqondan 40 etsin də sən də adama qalan hər olur. Olsa padırqa nə deyib, müvəqqətidir. Uşaqlıqdasınlar. Az yaxşısan ola iş. Yəqin nəsə görüb də ondan. Yox, belə deyil, yola getmirlər mənim üstümdə ona görə. Nətər sənin üstündə? Yəni, ikisi mənə deyirlər vaxt keçirin, biri deyir mənə çox vaxt keçir, o biri deyir mənə çox vaxt keçir. Onda bunlar elə belə cüzi atışmalar ciddi deyil. Yox, arada ciddi olur, bir-birlərini döyüb edirlər, avralarla. Sən nə povud yaradırsan ki, sən padırqandan, nişandan bir-birinə bədəndə əl vurur. Mən çıraramaz o padırqanı. Sən neyiniyərəm onu, çılıq eləyərəm onu. Bu nə danışır? Çetin səhər çılıq qaldıqda da sözlər bir-birlərini. Bu nə danışır? Bunlar eşk yaşayır, əməli başlı. Bu nə danışır? Yox, yəni elə bir şey yox. Yox, sən bu bilirsən ki, nişanlı xoşu gəlib, tula kimi nə aparırsan yanında onun qızı. Səndə razı yoxdur. Olmaz. Necə? Yəni, bir evdə böyümüşsən, bir bazı kimi bir şey. Bir evdə onunla böyürsən, bir evdə də bununla böyüyəsən. Bu gün sabah nətər olacaq? O yanında para bilmərəm. Sən də çatır xanım. Bildim sən biraz psixi problemin var, bacım. Yox, estağfurullah. Necə əstəğfurullah? Mənim sənin sevgilin ondan xoşu gəlmir. Deyirsən bir-birinə külqab atırlar, bir-birinə əl-qol atılır. Mənim padırqam, zarafata belə olsa mən sevgilimə belə adi belə görüşə də bilməz. Əlin qırıb bilsən də neyniyərəm? Oy, mənim xasiyyətim. Psixam mən yox. Sən git az yeri yedim. Yedim qısqanç. Dur çıkart yorma döşeğin içinden. Dur çık. Dur çık. İşte bu cele değme. Dur çık. Aha böyle. Dur. Dur çık dur. Sər verir məhkəmədə hamısını bunları görüb. Bir tane çöpünü koymuşsan bu da beyaz. Deyirəm ki, məcburi köçkünlərlə bağlı çəkdiyim videodan sonra maşallah oğlunu müharibə vaxtı evdə gizlədənlər də qəhrəman el oğlu oldular. 300-500 manatı onu bunu şantaj edib çayxanalarda şantaj etdiyi adamdan pul alan maşennik jurnalistlər də az qala qızıl qələm sahibi oldular. Fahişələr, qeyrətli Azərbaycan qadını, translar da mərd kişi obrazına girdilər. Sizi qınamıram ki, Azərbaycan cəmiyyəti üçün elə tərəfini saxladığınız, dəstəklədiyiniz translara və fahişələrə ehtiyac var. Mənim gördüyüm bundan ibarətdir və bir daha əmin oldum ki, bu cəmiyyət üçün
düzü-düz, əyrini əyri göstərməyə ehtiyac yoxdur. Siz elə bilirsiniz ki, bu toplu bir şəkildə sosial şəbəkələrdə üzərimə gəlirsiniz, bir çağırışlar eləyirsiniz. Səidə xanım çıxıb məcburi köçkünlərdən üzr istəməlidir. Yox, əzizlərim, səhviniz var. Mən məcburi köçkünlərdən üzr istəməyəcəm. Mən özümdən üzr istəyəcəm ki, məhz bu cəmiyyət üçün sona qədər dirəşmişəm. Haqqı tapdalanların haqqını tələb eləmişəm. Şəhid şəkillərinə toxunmayın deyib efirdə ağlamışam. Düz deyirsiniz. Başqa aparıcılar kimi sinə göstərməmişəm, boy göstərməmişəm, gecə köynəyi ilə efirə çıxmamışam. Siz ona görə mənə hörmət etmirsiniz. Mənim qadın kimi dediklərimin bir çoxunu siz kişi olaraq deməmisiniz. İndi mənim əleyhimə kampaniya aparanlaradır buradan sözüm. Mənə deyilən sözün bir cümləsini siz eşitsəydiniz, məsələyinizi də sonlandırardınız, əlinizdəki qələminizi də qırardınız. Amma mən mərd olaraq döyüşməyə bundan sonra da davam edəcəm. İstəyir hansısa məcburi köçkünün xoşuna gəlsin dediyim söz, hansısa məcburi köçkünün xoşuna gəlməsin. Əl hərəkətlərindən qadınlığı, kişiliyi bilinməyən bəzi ünsürlər də mənimlə bağlı video çəkir. Deyirəm, dağılay dünya. İndi desəydim ki, məcburi köçkünlərə verilən çörək pulu artırılır, mən də olacaqdım qəhrəman el qızı. Hamınız təmənna ilə sevirsiniz, ancaq öz mənafeyinizi güdürsünüz. Mən sizə çıxışlarımda heç vaxt şəxsim haqqında danışmamışam. Həmişə hüququ tapdalanan başqaları haqqında danışmışam. Məmuruna da sözüm demişəm, icra başçısına da demişəm, nazirinə də demişəm. Sizin deyə bilmədiklərinizi məhz mən demişəm. Ona görə də sizin məni bəyənməyiniz mümkün deyil ki. Siz öz seçiminizdə qalın, mən də öz seçimimdə. No, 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 no. Stop. That hurts. Agora veio. Agora veio. Ебать ты нахуй стрёмно. А ты вообще жирный пидор. Xanımların arasında əlbəttə ki, Sultan mənəm. Yox, sən elə demə ginən də. Necə deyim? Burada başda mən əyləşmişəm. Sultansansa, Başda siz əyləşə bilərsiniz. Siz əyləşə Gəl, bilərsiniz. Mükəl, canlı mikrofon ver, dəvət edirəm xanımı. sən- Xanımı tanıyıram, amma müğənni olduğumu bilmirdim. Canlı oxuyaq, ondan sonra danışarıq sözümüzü. Problem Sultanlıqdan yoxdur. danışdın, gəl. Mən bilmirdim bu gün xanım buradadır. Bizim münaqişəmiz var. Münaqişəmiz yoxdur bizim. Var. Mən heç kimlə Olub olmasıma yığıb gedərəm, yıxıb gedərəm. Həciyyə Seygahdan davam elə. Sultanlıqdan danışırıq. Seygahın notları var. Meydan demisən də. Yox, yox, siz burada əyləşdiniz bu qədər xanımların içində siz özünüzü Eşidirsiniz məni, fərqləndirdiniz. siz neçə ilsiz mənəmsəsiz? Onda sultanlıqdan danışırıq. Mikrofonu koy və get otur yerində. Mikrofonu koy və get otur yerində. Sözündən 3 ay başlayan bir adamı Mikrofonu koy, onda sultanlıqdan Bir danışma. tutman, Xanım, sən onu da gel. demirəm. Xanım illərdir Üzr oxuyur. istəyirəm, bizim tamaşaçılar izləyir, ayıbdır. Hörmətli danışmaq. Ayıb sizə oldu. Siz gedin not Mən kök sənətkaram. bilməyən adamlardan danışın. Faciz deyirəm oxuda, nöş oxumursan. Ay bala, mən Sultanlıqdan danışırsan, gözəlim oxu da. Açanda bülbül bağa uçanda oxuyanda nəğməni. Saxla. Aa, bak. Ay Mükəl, Ha, de. lətifə səndən uzaq. Bir gün ata bala kotan sürürlər. Aha. Birdən kotan qırılır belə. Ata qayıdır ki, lənət sənə kör şeytan. Uşaq qayıdır ki, kotan qırıldı da. Şeytan neynəsin? O yüzden də şeytan balasıyla belə oturub, balası deyir ki şeytana, bu kotan qırıldı, bunlar sənə niyə lənət oxular? Deyir, baxma burada oturmuşam. Parmağım deyir, öküzün boğazında. Bəli. Odur ki, Getdiyim məkanlardan hətta bir yox, bir neçə məkandan məni vurublar. Amma mən buradan onlara demək istəyirəm ki, ağıllı olun, ağlınızı yığın başınıza. Başda mən Elə mən əyləşmişəm. olduğum yerdə Sultan Burada başda özüməm. mən əyləşmişəm. Ay xanım, sən Şehbazini təhsil yerindən almısan.
Mən bu Onda sənədə demə yeni Sultan başlamışam. mənəm, girişə Xeyr, elə ifadədə bu fikir elə. qədər müddətdə Sən öz olduğum dünyanda ola müddətdən bilərsən. Sultan Sultan, Biz keçdin, eyni xatırlayarsan səhnədəyiksə, biz Mən elə bu bilsəydim, gün burada eyni sən qabaq təbəqədəyik. mən gəlməzdim. Mən dırnaqlarımla qaşıya-qaşıya gəlmişəm. Salam cavan oğlan. Sizi uzaqdan gördüm, çox xoşuma gəldi. Bəlkə tanış olaq. Hanım mən evliyəm. Bağışlan, bilmirdim evli olduğumuzu. Yox, gözdə sözümü tutarım da mən evliyəm. Yoldaşım orada pəncərədən baxır. Siz gedin o binanı sağa dönün, saxlayın, qaçıqsı gələm ora. Və budur, erkək aslanla diş aslan girib bir-birinə. Neynirlər olarlar? Qaydası döyüş belə olursan sən. Əsl küçə döyüşü. Bu birisi fəndə salır. Sudya gəldi. Birinci round bitti. Boyunuzu yerə soxun hə. Hələ buna bax, Sudyanın iprat çıxardı ki, imkan verir roundu bitirmə.